hustle hard, hustle every single day. I'll be making moves till I'm buried in my grave. To the system, I don't wanna be a slave. I've been doing shit my way, or the highway. And in the driveway is a nice range. Cause I grind through the climb, I invite pain. You'll never hear me, bitch, nah, I don't complain. Just gotta flip the switch and you can go and obtain anything you want, anything you need. Your mind's got the key ingredient, it's belief. They'll see with the negativity, but I just slide right by that energy. Even when you feel low, you can. Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizə satışda olan möhtəşəm bir mənzili təqdim edirəm. Başlamadan öncə 2 saniyənizi ayırıb kanalımıza abunə olmağı, videonu bəyənməyi və mənzil haqqında fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Belə əvvəzdən onu qeyd edim, tam əşyalı, hazır, geniş, 3 otaqlı bir mənzil istəyənlər bu videonu sona qədər izləsinlər. Sonunda ev haqqında məlumatları bir daha nəzərinizə çatdıracağam və qiymətini qeyd edəcəm. Başlayaq mənzilin ilk öncə giriş hissəsindən. Bura bizim giriş qapısıdır. Girişdən solda belə güzgü dekor yerləşdirilibdir. Üzbəüz yenə burada əlavə aksesuarla yerləşdirmək üçün yerlər var. Aşağısı siyirmədir. Göstərim onu da. Və yenə girişlə üzbəüz burada qardrob mebeli yığılıbdır. Onun da için göstərim sizə, dərinliyi genişdir. Paltarlarınızı, ayakkabılarınızı tam rahatlıqla yerləşdirə bilərsiniz. Bu hissəni də göstərim sizə. Yəni şkaflar da çoxdur, tam axıra kimi yuxarında isə yuxarı hissəndə dərinliyi yaxşıdır. Bir sözlə tam rahat yerləşdirə bilərsiniz. Otaqların yerləşməsini sizə nəzərə çatdırım. Girişdən sağda sanuzellərdir, ayrı-ayrı bir yerdə deyil. Bura əsas yataq otağıdır, burada qonaq otağı, ikinci yataq otağı və solda isə mənzilin mətbəxidir. Nəzərə çatdırım ki, mənzildə giriş hissədə döşəmə, üstü döşəmədir, lazer kəsim qrantlərdən istifadə olunubdur. Taban hissədə altıma figurlar yığılıb, gizli işıq və spotlardan istifadə olunub, əlavə olaraq gözəl, modern lüsturlar yerləşdirilibdir. Eyni zamanda otaqlarda və giriş hissədə maraqlı tablolardan istifadə olunub gördüyünüz kimi. Bir sözlə keyfiyyətli təmirdir. Bunu mənzilə canlı baxanda da şahid olacaqsınız. İndi isə ilk olaraq daxil oluruq mənzilin qonaq otağına. Gördüyünüz kimi gözəl bir qonaq otağı var. Nəzərə çatdım ki, mənzil dizayn əsasında təmir olunubdur. Ona görə mənzildə olan bütün əşyalar, pərdələr, ümumiyyətlə divar çağırlar, hər bir şeyin rənglər bir-birinə uyğunlaşdırılıbdır. Ona görə də mənzildə ümumiyyətlə baxanda gözü yormur, hər şey tam ideal vəziyyətdədir. Dediyim kimi, bura mənzilin qonaq otağıdır, təxmini ölçüsü 25-27 kvadrat olar. Burada TV, internet çıxış burada nəzərdə tutulubdur, burada TV stand yığılıbdır. Eyni ilə burada da əşyaları yerləşdirmək üçün, aksesuarlar yerləşdirmək üçün yerlər nəzərdə tutulubdur. Və eyni zamanda otağa girəndə sağ tərəfdə də belə şkaflar var. Əlavələr güzgü, aşağısı seyirməli. Tam, yəni, göstərim onları da. Yəni, əşyə yerləşdirmək üçün kifayət qədər yer var. Burada gördüyünüz kimi divan, stol, stul, hər şey qoyulub. Yəni, bir ev tam hazırdır, sadəcə gəlib yaşamaq qalır. Pərdələr, bütün aksesuarlar, hər bir şey quraşdırılıb, hər şey tam hazırdır. Və nəzərə çatdım ki, mənzildə ümumiyyətlə təmirdən sonra bir gün belə yaşayış olmayıbdır. Buradan daxil oluruq mənzilin mətbəxinə. Gözəl bir mətbəxi var, genişdir, rahatdır. Burada həm rahat belə stol da yerləşdirə bilərsiniz, işinizi də rahatlıqla görə bilərsiniz, çünki ərazi böyükdür, yaxşıdır. Keyfiyyətdir, mətbəx belə yığılıbdır, tam axıra kimi, yuxarılarda şkafdır, üstü döşmə mərmərdir, burada əlavə qaspeçi aspirator da qoyulubdur, soyucu, Toshiba marka yerləşdirilibdir, dediyim kimi əşyalar da təzədir, əşyalar da istifadə olunubdur, burada sobalar da var, göstərim sizə də hamısı işlək vəziyyətdədir, burada TV internet çıxışın yeri, burada nəzərdə tutulubdur, kondisioner var. Orada quraşdırılıb, hazırdır, belə gözəl, maraqlı tablolar yerləşdirilibdir, mənzilə xüsusi gözəllik verir. Lüstur, gizli işıq spotlar yerləşdirilibdir, işıqlı bir mənzildir. Mənzilin eyvanına buradan çıxış var, mətbəxtdən çıxış var və girişdə olan üstü döşəmə burada da davam elətdirilibdir. İndi isə keçək
əsas yataq otağını sizə göstərim. Buradan da daxil olaraq mənzilin əsas yataq otağına. Buranın da ölçüsü böyükdür, yəni təxmini qonaq otağı ilə eyni ölçüdədir, bəlkə də ondan da biraz artıqdır. Geniş bir ərazi var burada. Gördüyünüz kimi yataq quraşdırılıb, hazırdır. Gözəl lüstrumuz var, eyni ilə dediyim tablolardan burada da var. Spotlar, gizli ışıq, döşəmə keyfiyyətli parketdir və buradan da mənzilin digər eyvanına çıxış var. Və bu otağın ayrıca sanuzeli də var. Onu göstərim sizə, sonra digər sanuzelləri də göstərəcəm. Gördüyünüz kimi möhtəşəm bir sanuzeldir. Burada girişdə olduğu kimi isti döşəmədir. Bu hissədə ara kəsmə duş kabina var. İçini göstərim. Çox genişdir, rahatdır. Aksesuarlar qoyulubdur, hazırdır. Burada əşyaları yerləşdirmək üçün yerlər də var. Dediyim kimi genişdir sanuzellər. Bunu canlı baxanda da görəcəksiniz. Burada gözəl dizayn uyğun moydadır. Yerləşdirilib güzgü, su şilka, unitaz. Burada da əlavə yerlər və saxlanış yerləri var. Bir sözlə, əla bir sanuzeldir. İndi isə keçək, mən sizə ikinci yataq otağını təqdim edeyim. Burası isə ikinci yataq otağıdır, belə deyək, uşaq otağı kimi nəzərdə tutulub, yəni mebellər də ona görə yerləşdirilibdir. Gördüyünüz kimi iki dənə yataq yerləşdirilib, burada əlavə uşaqların yəni işləməsi, dərs oxuması, dərslərini hazırlamaq üçün masalar, şkaf quraşdırılıbdır hər iki tərəfdə və əlavə olaraq girişdə solda. Qardirob da yığılıbdır, qardirob mebeli var, güzgülü. Onun için göstərim sizə. Dərinliyi də yaxşıdır, üst üstə şkafdır. Burada da gözəl uşaq otağına uyğun divar kağızlarına istifadə olunub, pərdələr, yəni rənglər hamısında bir-birinə uyğunlaşdırılıb. Gözəl bir mənzildir. Burada isə mənzilin sanuzellərdir, ümumi sanuzellər, onları da göstərim sizə. Çox möhtəşəm bir sanuzeldir, burada paltar, yəni burada yerləşdirilibdir. Burada da əlavə duş kabina var, ara kəsmə, içini göstərim. Aksesuarlar yenə eyni qayda ilə hamısı tam hazır vəziyyətdədir. Burası ikinci səmimiyyətdə üçüncü sanuzeldir. Buranda geçtim, yəni hər şey dizayna uyğundur, keyfiyyətli materiallardan istifadə olunub, keyfiyyətli aksesuarlar yerləşdirilibdir, müəyyədə ışıqlı güzgü, unitaz və burada qeyd etdiyim kimi üstü döşəmədir. Belə, mən demək olar mənzildə hər şeyi sizə göstərdim, indi isə ümumi məlumatları sizin bir daha nəzərə çatdırım. Mənzil yerləşir Nərmanov ərazisində, Nərmanov metrosundan piyada 15 dəqiqəlik məsafədədir, Heydər Əliyev mərkəzindən yaxın bir ərazidir. Yeni təmirdən çıxmış tam əşyalı, 3 otaqlı bir mənzildir, ölçüsü 152 kvadratdır. Yeni tikili binanın 3-cü mərtəbəsində yerləşir. Mənzil gördüyünüz şəkildə satılıb bütün əşya və avadanlıqla birlikdə. Mənzilin start olaraq qiyməti 379 min manat təyin olunubdur. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.